Təhsil alıb şair ola bilməzsən, amma şair olub təhsil ala bilərsən. Doğru Xəbər Maqazin xəbər verir ki, bu sözləri tanınmış meyxanaçı Balayəli xəbər ətər verilişində deyib. 11 illik orta təhsil almışam. İncəsənət Universitetini bitirmək qismətim olmayıb. Universitetə dostlarımın yanına gedib gəlmişəm, amma ali təhsil almaq qismətim olmayıb. Kasıbçılıqla böyüyən uşaq olmuşam. Artıq 36-37 yaşım var. İndi hansı universitetə getsəm, dekan işləyərəm deyə Balayəli sözlərini əlavə edib.